Azad edilmiş ərazilərdə ilk dəfə qeyri-hökumət təşkilatları forumu keçirilir. İyunun 24-də qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyi və Azərbaycan Milli Qeyri-Hökumət Təşkilatlarının forumunun birgə təşkilatçılığı ilə Zəngilan Konqres Mərkəzində Azərbaycan Qeyri-Hökumət Təşkilatlarının əməkdaşlıq forumu işə başlayıb. Patrulas xəbər verir ki, 200-ə yaxın ictimai birlikdən təmsilçilərin iştirak etdiyi forumda Azərbaycan Qeyri-Hökumət Təşkilatları, nəticələr və hədəflər, Ermənistanın dağ mədən sənayesinin ekoloji fəsadları, COP29 və Yaşıl Dünya naminə həmrəylik hərəkatı mövzularında panel müzakirələri keçiriləcək. Azad edilmiş ərazilərdə ilk dəfə keçirilən qeyri-hökumət təşkilatları forumu 2 gün davam edəcək. Günay Salayeva, Elxan Vahitov, Patrul AS.